Mən bu yaşda öz oğlumu o vəziyyətə gördüm. Mən bir qoca, bir şəhid anası kimi mənim qüvvəm olsaydı, mən özüm avtomatı götürüb gedib onları məhv eləyərdim. O bizi yaşadırdı. 4 oğul, bir ata, ana, o bizə çox kömək edirdi. Onun zəhməti çoxdur bizim üçün. Həm bacıları üçün, həm qardaşları üçün, ata, anası üçün. Onun zəhməti çox idi.